Değerli dostlarım, her birinin ürəkdən salamlayırıq. Qonaqlardan bol olan, musiqili, əyləncəli axşamın qonağı yenə ənənəsinə sadiq qalacaq. Bu dəfə sevilən ulduzları, əməkdar artist Rühəngiz Müsəvi. İfaçılar Nadir Bayramlı və Kəmalə Vahabzadəni dəvət etmişik. Axtınız xeyir olsun, dəyəri biz izləyən tamaşaçılarımız, hər birinizi mən Azər Axşam Space TV-də salamlayıram. Hər kəsə deyirəm ki, hiss edirəm ki, sizi hətta görürəm, deyirəm ki, xoş gördük sizləri. Dəyərli dostlar, bizi izləyən dəyərli dostlar və xanımlar, cənablar, biz çalışırıq ki, hər gün saat 4-dən 6-ə qədər bir əhval-ruhiyyə gətirək. Çalışırıq ki, bir balaca bu saatlarınızın maraqlı keçməsində xidmət edək. Eyni zamanda da mümkün qədər vacib olan problemlərdən söhbət edək. Sənətimizdə baş verən nüanslardan danışaq və eyni zamanda da Tamamla adlı yarışmamızla da bildiklərimizi təkrar edib, bilmədiklərimizi öyrənək. Bəli, bugün də bizim çox sevilən, çox dəyərli və illərdir hər zaman öz sənəti ilə, öz işləri ilə, peşələri ilə öz xalqına, bizim öz xalqımıza, yəni bizə xidmət edən insanları dəvət eləmişik və bu insanlar, baxın, bugünkü zamanənin dəyişikliyinə baxmayaraq, dövrün tələblərinə baxmayaraq, hətta deyirlər ki, bugün dövr dəyişib, biraz başqa cür hərəkət eləmək lazım, başqa cür danışmaq lazımdır. Əvvəlki vaxtlar deyil, belə bir sözlə işlədirik. İndi gərək, biraz belə olasan, belə qaçasan, oraq. Olar, qaçmaq lazımdır. Qaçmaq, yürümək lazımdır, hansısa bir işin dalınca getmək lazımdır. Amma o yolda kimisə itələmək, kimisə yıxmaq, kimisə üzərindən əzərək, tapdayaraq keçmək olmaz. Amma belə öz yolunla qaçaraq, hər tərəfə yürərək, daha çox qazanmaq imkanın var, buyurub qazana bilərsən, daha çox şöhrətlənmək imkanın var, şöhrətlənə bilərsən, bunu sən heç kim demir ki, olmaz. Bax, bu insanlarsa elə bir insanlardır ki, öz yollarında davam edirlər. Yəni, bu insanlar o qədər artıq oturuşmuş sənətçilərdir ki, onları heç bir dövr, heç bir cəriyan, yeni baş vermiş hadisələr dəyişmir. Necə gedirdilərsə yollarıyla, o cürdə davam edirlər. Və bu da həqiqətən də əslində təqdirə layiqdir. Çünki mən düşünürəm ki, nə qədər hər bir şey dəyişsə də, nə qədər dövr indi bunu tələb eləmək, belə olmaq lazım desələr də, insan gərək özünü dəyişməsin, necə var, o şəkildə də qalmağı bacarsın. İşini artırsın, peşəsində uğurlara imza atsın. O da, yenə deyirəm, o tərbiyəvi əhmiyyəti çərçivə var. Onu keçməmək şərti ilə, milli mənəvi dəyərləri itirməmək şərti ilə. Bugün bax bura, dəvət edəcəyim insanları çox gözəl tanıyırsınız, çox gözəl də bilirsiniz ki, o insanların Azərbaycan musiqisinin, incəsənətinin inkişafında nə qədər böyük rolu olub, nə qədər sevilən insanlardır, doğma insanlardır. Eləsə mən bir-bir dəvət eləmək istəyirəm. İlk olaraq bura çox sevilən bir xanım, əməkdar artist Rühəngiz xanım Musəvi dəvət olunur. Xoş gəlib, səfa gətirib axşamın qonağına. Bəli! Bəli, bəli. Ay, xoş gəldiniz. Ay, səfa gətirdiniz. Yaxşı elədiniz, yaxşı elədiniz. Çoxdandı görsənmirs. Bəli, ay Azər, inan elə sevindim. Sən doğrudan da illərdə biz görüşmürük. Amma maşallah, elə həmən Azərsən. Dəyişməmişəm, eləmi? Yo, maşallah. Heç artırmamışam da, yəni eləmi? Yo, biraz artırmamışam. Biraz artırmamışam. Onda incimə, çox arıq. Onda çox arıq idi. Mən 90... Bəli, yine kökəlmişəm biraz. Biraz. Yox, kökəlməsən, hiç lazım yok. Kökəlməmişəm. Kompleksiyevi görə yaxşı. Yox, kökəlməmişəm. Belə, yəni, çalışıram ki, formada qalım. Siz də dəyişməmsiniz. Onu hamı deyir. Heç dəyişməmsiniz, maşallah olsun deyirik. İllər sizin yanınızdan yan keçir. Və şükürlər olsun deyirəm. Bilirsiniz ki, sizə olan münasibətimiz çox gözəldir. Sizi çox seviriz, çox dəyərləndiririk. Məni yaşadan budur, əzizim. Bak, kim, harada görür, ay Rühəngiz xanım. Əvvəla hamı duvi, Allah sizə can sağlığı versin.
Gözəl xanım, gözəl insan. Bu sözü, bu keçirəm. Gözəl insan. Gözəl insan, gözəl. Əslində, ən bizim üçün dəyərli olan söz odur ya. Gözəl insan. Bu kəlməni hər dəfə eşidim. O da məni yaşadır. Çox gözəl. Eləsə yaşadın bizi indi, gəlişinizə. Mənim gözlərimizdə yaşadın, rica edirik. Qorxdum. Can, qorxma. Bəli, abala, abala, qorxma. Abala, abala, yox belə əli var. Bəli. Əyləşək, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Burada əyləşə bilərsiniz. Harada siz əyləşə bilərsiniz. İndi yenə dəvət edəcəyim insan mənim xüsusilə öz simpatiyam olan bir insandır. Çox sevdiyim, çox dəyər verdiyim bir insandır.
insan kimi insandır həqiqətən də. Və sənəti də, peşəsi də, ifası da hər zaman nəinki mənim, yüzlərlə, minlərlə insanın ürəyindən keçən avazdır, səsdir, ifadır. Bizim çox dəyərli dostumuz, böyük qardaşımız hesab etdiyimiz Nadir Bayramlı buyursun, xoş gəlib, səfa gətirib bizim bu möhtəşəm döndə gelişinizə. Haradan istəyir? Haradan istəyirsin? Hoş gəldin. Necəsiniz? Necəsiniz? Keyfiniz? Sağ olun Azər, təşəkkürlər mənim əzizim. Əvvələ sizi görməyə, bütün tamaşçılarımızı canlı efirdən görməyə daha doğrusu. Çox şad oldum. Ona görə ki, niyə? Canlı efirdə, ona görə. Məngiz xanım, sizi də salamlayırıq. Çox sağ olun. Eləyəsə, xoş gəldiniz, səfa gətirdiniz. İfa ilə başlayaq, söhbətlərimiz olacaq. Başlayaq. Buyurun, xahiş edirik. Təşəkkürlər, xoş gəldiniz, səfa gətirdiniz. Rica edirəm, ürəyiniz haradan istiləyiləşəm. Azər, mənə deyirsən ki, deyişilməmişsiniz, ürəyiniz haradan. Maşallah. Maşallah, maşallah. Nadir də maşallah. Biz siz nəyə görə? Necə görmüşük, maşallah. Biz siz, insan o vaxt dəyişmir ki, o vaxt dəyişmir ki, o insanın, bu dəxildən,
rəhmətli, dəxil dəyişmir, o daxildən dəyişməyən də insan. Xarici də dəyişmir. Nə qədər irəli getsə də, nə qədər öndə olsa da, nə qədər böyük uğurlara imza atsa da, o ürək ki var, o dəyişmir. Deyir, o insan büsbütün dəyişə bilər, amma o baxışlar dəyişmir, gözlər dəyişmir. Həqiqətən də o doğru sözüymüş. Xarici görünüş. Bəli, indi maşallah daha gözlər də dəyişirlər, adam daha bilmir sənə doğru baxır, yoxsa yalandan baxır. Tuta bilmir sən onu, tuta bilmir sən. Rəngi dəyişirlər, bilmir sən əvvəlki baxışlardır, yoxsa başqa baxışlardır. Hər şey sünnidir. Bəli, hər şey sünniləşdi, deyim. O gün çox maraqlı bir şeyə baxdım, o sünniləşməklə bağlı. Çox qəşən bir şeydir, internetə təsadüfən qabağıma çıxdı, çox bəyəndim. Çox bəyəndim. Qoy, indi qonağımı dəvət edirəm, onu deyəcəm ki, nə qədər mənə xoş oldu dediyimiz sünnilikdən irəl gələn problemlər nələr ola bilərmiş. Mən demişəm. Yox, yox, deyib, bax, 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 bax. Siz deməmişsiniz, deyirəm, sizin dediyiniz o sünnilikdən doğan... Bəli, aynıdır. Maraqlı bir sujet var idi, mən baxdım ona telefonda, onu deyəcəm ki, o sünnilik nəyə gətirə bilər? O yalancı gözəllik, yalancı o şeylər, onlar nəyə gətirir? O əməliyyatlar vardı, bir-birinə oxşamalar. Beləliklə, bizim indi yenə qonağımız var. Böyük məmnuniyyətə dəvət edək. Kəmalə xanım Vahabzadə buyursun. Xoş gəlib, səfa gətirib. Xoş gəlibsiniz. Xoş gəlibsiniz. Necəsiniz? Keyfiniz əhvalınız. Gəlin, gəlin, gəlin. Biz elə gələn kimi hədiyəni alırıq, sonra rahat oturursunuz. Qonşu olmuşuq, doğrudan. Nə yaxşı, nə harada olmuşuq qonşu? Əcəmi də qonşu. Bu necə qonşuyduq biz, yaxşı qonşu olmuşuq. Azər müəllim, mən sizi salamlayıram. Çox sağ olun. Elimizin dəyərli sənətkarlarını salamlayıram. Rancız xanım, sizi salamlayıram. Allah sizə can sağlığı versin, var olasınız. Elimizin dəyərli sənətkarı, çox hörmətli Nadir müəllimi salamlayıram. Allah sizə hamınıza can sağlığı versin. Və siz də ki, maşallah, işinizin peşəkarısınız. Təşəkkürlər, çox sağ olun. Onu gözəl dedin. Var olun dəvətiniz üçün, minnətdaram. Sizi biz hamımız çox istəyirik. Xalqımız sizə dəyər verir. Sonra danışarıq, qonşuluq. Buyurun, rica edin. Sonra. Sensiz olmam, gülüm yanarım.
Teşekkürler. Çok güzel ifa, güzel mahnı, aranjman güzel. Ha, hazır. Her şey birbirini tamamlamış. Sağ olun. Mahnı beste kimindi? Sensiz olmam, öyle mi adı? Güzel gününüz olsun. Mahnı İlçin Valefoğlu var, bizim bir musikçi dostumuzdu. Azer Bey, iller evvel elim ki bu... O da konuşunuz senette... o. Yok, yok, konuşunuz değil. O da bu senetteydi. Sonra demek olar ki uzaklaştı senetten. Ancak sağ olsun ki senet yoldaşlarına mütemadi, yani böyle seçimlerde kömək olur. Hem özü bəstəliyir sözlerini, musiqisini. Eyni zamanda da aranjmanını özü edilir. Maşallah. Esas mesele ne deyə bilirsiniz Azer? Üzür istedim, sözünüzden müdaxil eləmiyim. Estağfurullah, bu sizin hakkınız çalır. Mənim sənət... sözümü kəsməyə də haqqınız çatır. Siz mənim böyük qardaşımsınız. Buyurun. Təşəkkürlər. Deməli, müğənni istedadlı ola bilər. Hə? Səsi də ola bilər. Görünüş də ola bilər. Olar. Amma müğənninin bir istedadı olmalı. Seçim istedadı. Mahnı seçmək. O zövqdən gəlir. Bax, Kəmal xanım görsün, səsi də gözəldir. Hə? Ruhi insan. Seçimi də gözəldir. Mahnını görün, nə gözəl seç. Özü də, üzr istəyirəm, mahnı çətin mahnıdır, ha? Onu da deyim bəs, sənə. Əlbət ki. Çox qəribə, hə, mən də... Melodik bəl, olaraq, yəni, belə... Dəyişdi. Əslində, Ruhi xanım, mən çox üzr istəyirəm, bağışlayın, mən demək kimi çıxmasın, mən... muğam oxumuşam da, gözümü açandan xanəndəlik sinifini bitirmişəm. Amma buna rəğmən... Harada bitirmişsiniz? Mən Əsəf Zeynallı adına musiqi texnikumda Can Əli bizim Allah gəni rəhmət eləsin. Allah rəhmət eləsin. Ölməz sənətkarımız deyək ki, Can Əli müəllimlə dərs almışam. Ondan sonra yəni mən demək istədiyim oldu ki, əvvəl Şəkidə də təhsil almışam. Mən onu demək istədim ki, biz həm belə qonşu olmuşuq Meybarəcində, həm də belə rayon olaraq da qonşuyuq. Şəhçi, qax, yəni qonşuluğumuz oradan başlayır. Mən ondan yəni demək istəyirəm ki, xanəndəlikdən əlavə olaraq belə klassik bəstəkar mahnılarını, əslində bəstəkar, sırf bəstəkar mahnılarını ifa edirəm yüksək səviyyədə. Ancaq estrada canlı musiqiyə istərsəməz müraciət edəndə bizdə xallar bilinir. Bunu mən ifa eləsəm də, o ifa eləyib bitirənə qədər dedim ki, yox, mənim ürəyimcə bəmdir. Mənim üçün bən, çünki mən zirxanam. Mən məsələn, görürsünüz, si kökündən alətdə ən aşağı kökü, si kökü. Siz onu götürə bilirsiniz mən belə. Mən deyək ki, şikəst oxuyuram. Məsələn, bir nümunə göstərə bilərik mi? Mümkün mü? Həqiqətən, çünki o səsdə oxumaq asan deyil. Mənə sinəmə. Bəli. Bilirəm, yəni əslində bilirsinizmi? Mən sizə deyim də, biz elə bir dövrdə bu sənətə gəldik ki, biz məsuliyyətin nə olduğunu anladıq. Bizim özgüvənimiz indikilər kimi rahat şəkildə əmələ gəlməyib. İndin özündə də hansısa bir işə başlayanda qəribə bir içəridə bir həyəcan olur. Təbii ki, bu yeni yetmə həyəcanı deyil. Bu, sadəcə o peşəkarlıq həyəcanıdır ki, mən bu işlə də bir imza atmalıyam, bu işlə də bir söz deməliyəm. Məsuliyyətdən doğan, düzdür. Əfsar olsun ki, bugün o məsuliyyət sözünü öz lüğətindən çıxaran insanlar var. Tamamilə olan lüğətində yoxdur. Bilmir ki, məsuliyyət sözü ümumiyyətlə var ya yoxdur. Amma, biz onların yadına salacaq ki, bu var. İnanın ki, bu var. Bunu unutmaq lazımdır. Hal-hazırda bizdə reklamlardır. Reklamlardan sonra biz buradayıq. Deyirsiniz, süniləşmə gedir. İnsanlar başlayır bir-birinə oxşamağa. Artıq çöldə, əsas xanımların xətrinə dəyməsin, xanımları bir-birinə fərqləndirmək olmur. Bəli, çaşırsan, qalırsan ki, bu odur, yoxsa o deyil, bu onu oxşuyur, bu da bunu oxşuyur. Üzünə baxırsan, üz də oxşuyur. Bədən quruluşu da oxşuyur, hər şey oxşuyur, yəni oxşadır. Hansı Kitayski stanı var? Hə, standart bir şəkildə və çox maraqlı bir görüntü izlədim mən. Telefonda çox bəyəndim, bizim dəyərli dostlarımızdır. O insan özü də Bakı Kəvəyin teatrında çalışan insanlardan biridir. Ümumiyyətlə, onların işlərini bəyəndirəm. Həqiqətən də çox zövqlü və səviyyəli işlər göstərirlər. Mən onu gördüm. Deməli, göstərir ki, bu yoldaşı həkimə gəlib əməliyyat olunmağa, cərrahidə, yəni üz gözün dəyişir. Oradan çıxır, deyir, ay Allah, sən niyə dəyişmirsən, deyir, qardaş, mənəm, bacıvam.
Çok keşke deyir, bacı var mesela, hə bacı sənsən deyir və sən mənim yoldaşımı oxşatdım. Biraz keçir, gedir evə deyir, ana deyir, xəbərim var deyir, belə bir şey çönür anası deyir ki, bay mənim yoldaşımı oxşuyur. Sən deyir, ayet gitsən, mən sənə anavam, hamısı da eyni xanım oynayır. Və yazıq, yazıq axırda yoldaşını tapır deyir, sənə qurbam deyir, düzündür, sənə düz tapmışam, yoxsa sən də başqasısan. Sonra düşür aşağı həyətə düşəndə orada bir nəfər xidmətçi xanım olur. Ay qardaş deyir, biraz o tərəfə gir, baxır ki, bu da yoldaşını oxşuyur. Hamı, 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 hədə bir aktrisanı çəkirlər, hamı da bir-birinə oxşuyur və bayaq dediniz o sünürlük. Mən həmişə istəyərəm ki, oxşaya bilərik, gəlin bir-birimizə oxşuyaq, amma bir-birimizin yaxşı cəhətlərində bir-birimizə oxşamağa çalışaq. Bu yarışmaya girək. Başa düşürsünüz dəyərli izləyicilər. Yəni, o kəs savadlı insandır. Mən də onun kimi onu oxşamaq istəyirəm, savadlı olmaq istəyirəm. Bu insan istedadlı insandır, peşəkar insan, tək istedad yox. Peşəkar və istedadlı insandır. Mən ona oxşamaq istəyirəm. Populyarlara oxşamağa çalışmayın. Populyarlıq hələ istedad, peşəkarlıq, zəka, ağıl, səviyyə demək deyil. Bunu yaddan çıxartmayın. Dəyərli gənclər bizi izləyən. Populyarlıq ola bilər, amma o dediyimiz əsas meyyarlar orada olmaya bilər. Ona görə də çalışın ki, daha çox savadlı insanlara, istedadlı, peşəkar, təlimli, tərbiyəli, mənəvi, hər cəhətcə normal olan insanlara, milli mənəvi dəyərlərə üstün verən insanlara oxşamağa çalışın. Bu, onda o oxşarlıq gözə girməyəcək ki, hamı bir-birini oxşayır. Əksinə, bu oxşarlıq bizi çox-çox sevindirəcək ki, nə, bizə çox lazımdır. Amma əfsuslar olsun ki, bugün bizim gənclərimizin bənzəmək istədiyi insanlar, hamısı demirəm. Təbii ki, istisnalar var, yaxşılar da var. Amma deyir də o, görürsən, bir çürük alma çox qaldıqca almaların içərisində digər almaları da çürüdür. Bax, o çürük almaları vaxtında götürmək lazımdır almaların içərisindən ki, saf almaları da çürütməsin. Biz bunu etmirik, biz bunda gecikirik. Artıq sonra o çürümüşlər çoxluq təşkil edir. O kinolarda olur, o qorxulu filmlərdə. Dişlədi, buna da keçdi, dişlədi, buna da keçdi. Artıq çoxaldılar. Mən onlara, bəlkə gülərlər, mən onlara film ucuz. Hə, dəhşət filmlər. Allahıma and olsun. Mən o çiyrənirəm, o ki, dodaq belə, yanaq belə, gözlər, hamısı demirəm, cüzi eləsin. Hə, nə olar, qadın baxım, nə olar özü, amma da... Daha bədəndən də ki, danışmıram. Danışma, danışma, bədəndən də. Məsələ bunadır ki, Hazır, çox ağırlı məsələdir. Gündəmdə olan bir, hansısa bir xanım, müğənnə ola bilir, yəni. Başqa bir aktrisa da ola bilir, nəsə sənət adamı. Ya üzdə olan tanınmış bir adam. Hə, bu çox öndədir. Yəni, bunun doğrudan da görünüşü daha maraqlı. İnsanlar çox danışır onunla. Hamısı ona meyil edir. Çalışırlar ki, onda olan bunda da olsun. Olmur. Amma yaxşı... Amma sən deyilsən axı. O odur, sən də sənsən. Bəli, yaxşı keyfiyyətləri götürmək lazımdır hər bir insanda. Bir dənə yaxşı deyim var amma. Bu beşika. Həzrəti Mövlanın çox yaxşı bir sözü var. İnsanın dəyər bilirsiniz nədədir, deyir. İnsanda ən gözəl olan, deyir, üzdür. Görür, bəli. Üzdür. Üzdə də gözəl olan nədir? Gözdür. Amma insanı insan eləyən bu yox, sözdür. Çalışıb biz insan olmalıq, özümüz olmalıq. Biz yaxşı, şimdi bu göz rəngi dəyişəndə necə olacaq? Bu... Artıq yeni, yeni texnikanın hesabı gözün rəngi dəyişir. Qoxmurlar, mən... Gözü də dəyişdirir, yeyir ki. Gözdür, qoxmurlar. Bax, adam var ki, yaraşır. Həqiqətən, deyil mi? Göz rəngini dəyişib yaraşır. Adam da var, yaraşmır. Hə? Adam da var ki, qorxursan. Ümumiyyətlə yaraşmır. Hə, ümumiyyətlə yaraşmır. Yəni, bu risk deyilmi ki, yaraşan gözlərim vardı, gül kimi gözəl, qara gözlərim vardı. İndi, ah, bax, o, yəni, o dəhşət filmlərində olur, o ölü canlar deyil də, o əsər var, ölü canlar. Elə bil ki, canlı da amma ölü kimi baxışları var. Nəysə, biz onlar öz işlərdir, biz onlara qarışmırıq. Şəxsən mən də heç bir şeyimi hələ dəyişdirməmişəm, inşallah da. Dəyişməliyik inşallah, ehtiyac olmaz, Allah qorusun. Və bugün əslində nədən söhbət eləmək istəyirik? Mövzumuz budur ki, baxın, mən bilirəm ki, siz və sizdən sonra gələn nəsil bizik. Və bizim o qədər də çox fərqimiz yoxdur. Çünki biz o nəsilin aldığı
öyrəndiyi, keçdiyi yolla gəldiyimiz üçün o qədər də sizdən fərqimiz çox deyil. Amma bizdən sonra gələnlər tamam başqa yollarla gəldilər. Və dəstək olan insanlardan danışmaq istəyirəm. Baxın, bugün çox adam deyir ki, mənə dəstək yoxdur, mənə kimsə dəstək olmur, kimsə mənə əl uzatmır, hərə nəsə bir şey umur, təmənnasız heç kim heç kimə heç nə eləmir. Bax, siz sənətə gələndə o illəri, bu ilk gəlişinizi, mən istəyirəm bir ora bir ekskursiya edək qayıdaq ki, o vaxt necə gəlmək lazım idi? Bəli, indi necə gəlmək, indi necə gəlirlər? Baxın, necə gəl... Mən sənətə necə gəlmişəm? Mənə çox maraqlıdır, bir də oranı vərəqləyək. Mən düz... Kim dəstək oldu? 52 ildir bu sənətdəyəm, deyəcəm sizə. Ay, maşallah, 52. 72-ci ildə Rəşid Bey budur, Mahni Teatrında. Kukla Teatrının ikinci mərtəbəsində. Oktay Kazımovla, bir də Eldar Axundov rəhmətliyi var idi. Mənim duet orta, bir yerdə, məndən qabaq Eldar çalışıb o Mahni Teatrında. Sonra mən gəldim. Bax, orada Azərbaycan Dövlət Televiziyası Dan Ulduzu, hələ 72-ci ildə mən başlamışam. Yəni, mənə bilirsiniz necə, bax, Oktay Kazımov mənə dəstək olub, Gülara xanım, dəstək nədir? Bax, ansablərlə mənə qəbul eləyiblər, dəvət eləyiblər. Həbib Bayramov, Əhməd Bakanovla ansamblinin üzvü olmuşam. Xatirə ansamblı, Əhsən Dada. Neysə də bütün, bir də ki, 72-dən estrada orkestrinin solisti olmuşam. Özdə əvvəlcə Tofiq Əhmədov oran idarə eləyirdi. Dan Ulduzda var məncə. Dan Ulduzu, siz bilə, Dan Ulduzunda da oxumuşam. Televiziyayı özləri mənidir. Çünki onda oxuyanlar da, o... Bizim o sənətkarlarımız, Estrada Oktay Əqayev, Natavan Şeyxova, Flora Kərimova, Elmira, Yalçın, neysə də hamı bilir də kimlərdir. Mən o vaxt ən gənc müğənni olmuşam. Yəni, məni dəvət eləyiblər. Mən baxdım, onu da getirib. Oxuyan da az olub, baxı. Ən gənc müğənni mən Ruhəngiz Musəvi olmuşam. Yəni, ilk olaraq harada oxumağa başladınız, bir gənc olaraq? Allah ilk Baba Salahovun ansambli necə olub? Bizim bir dənə komitə var idi, mən demək olar. Sovet dönəmini. İranlıların, Cənubi Azərbaycanlıların karamelin yanında komitə var idi. Ora gedirdik, orada tədbirlərimiz olurdu. Orada Baba Salahov ansambl yaratmışdı. Estrada orkestri də ayrıca var idi. Oranın estradada da Eldar Mansurov solist, musiqişisi olub. Mən qısa belə deyirəm. Sonra Baba Salahov həmən komitəyə Rübaba Muradova, Leyla Şərifov, Novruz Feyzullayev, Həsən Əblüç, aktorlar da, hətta Cənubi Azərbaycanlılar da, sözüm onun. Sonra baba məli məni televiziyaya dəvət elədi, öz ansamblına. Oradan başladıq televiziya həyatı. Televiziyada da baba Salahovdur. Hətta bunlarda elə bir qıskanışıq əmələ gəldi. Sən getdin estradaya, hər istəyir öz solist olsun da. Mənə bu Allah belə yol açıb da, qurban olmalı, mən nə deyə bilərəm? Elə bir yol açdı, mən də elə... Belə, indiyə qədər Ruhəngiz Musəvi kimi. Mən durub nə xırdalayacaq. Yox, xırdalamayaq. Mən xoşlamıram, çıxıb olmayan şeylə. Onu da qeyd edəyim. 71-ci ildə Yaşıl Teatrda Qızıl Payız Festivalının laureatı olmuşam. Cahangir Cahangirov Münsiblər Heyətinin sədri olub. 53 il bundan öncə. 71-ci ildə o festivalda dünyanın hər yerindən də, ölkələrindən. Cahangir Cahangirov Mən də birinci sinifə gedirdim onda. Bəli. 73-də Berlində Gənclərin Ümumdünya Festivalının iştirakçısı olmuşam. Yollayıblar. Onda mən təzə doğulmuşum 70-də. 72-də Rəşid Bəytov Mahni Teatrından işləmişəm. 76-da da axırıncı mənim o xaricə dünya səyahətinə, bəli, müğənni kimi Eldar Axundovla gedmişik. Belə yığma, rusca demək istəmirəm də, sastavı nə deyirlər? Heyət. Heyətlə. Biz o dünyanı, yəni orada turistlər gəlirdi xaricilər gəmiyə. İtaliya, İspanya, Türkiyə, Afrika, nə bilim də, durub sadalamayacağım. Orada da biz öz musiqimizi təqdim edirdik. Təbliğ edirdik. Yeməklərimizi, xoreylərimizi, milli də Azərbaycan. Milli məktəbimiz. 5 ay. 5 ay. Rüstəm İbrahim Bəyev də bizi ilə gəldi. Harada? Ay yarım. Azərbaycan gəmisi, ilk dəfə Azərbaycan gəmisi nəhəng
Odessa'dan hərəkət elədi. Bütün gəmilər, hə, orada. 5 ay. 5 ay gəmidə. Deyirəm necə? Bəli, 5 ay. Azər, anam məni qoymurdu. Mən də dünya səyahətinə çıxıblar. Dünya, hə. Ay yarım Suxumi, Batumi, Rüstəm İbrahim bəy bizi ilə bax oralarda, yəni oldu. Həm Azərbaycan mədəniyyətinin musiqisini, həm kulinariyasını. Həm çəkdilər, film çəkdilər. 3 ay yarım da birinci İtaliyaya gəldi, Genoa şəhərinə. Hə, o turistlər. Ondan da əlavə İtaliyada biz şəhərdə də konsert verirdik. Necə qarşılayırdılar bizim mahnıları? Ümumiyyətlə. Bilə. Mən belə başa düşürüm ki, əsas dəstək olan italyanlar olub sizə bu sənətdə. Can, yəni, nəysə də, va belə. Amma yəni, dəstək var idi, elə deyilmi? Bəli, gənclərə. Dəstək olub da, dəstək necə? Olub. Üzür istəyirəm, yəni, Fəngiz xanımda istedad var. Səs maraqlı səsdir. Mənim sesim, mən demirəm. Çox maraqlı səsdir. Tembrim. İfa, ifa, tembrim. Tembrim mələ. Bir də ki, görünüş də maraqlı, görünüş də. Bəli, bəli. Aha, gəmidə... Can, balada daşı mən. Gəmidə orada deyim də, gəmidə axırıncı... Gönlə maraqlı orada obraz var. Axırıncı gün idi, karnaval keçirdik gəmidə. Mən müğənni kimi gedmişəm, mən onu düz bax. Məni orada Miss Azərbaycanı, Miss Cruiza. Seçdilər. İndi bilirsən, neçə də verişdir. Wikipedia nədir orada? Yox, korona yox. Korona yox, gəmidə özləri bir... Qazet də çıxdı, qazetdə də çıxdı. Orada seçim eriblər. Azərbaycanska Estradnaya Pivica, Odessa'dan da bizi... Kruizimizin ən gözəl xanımı seçildi, eləmi? Bəli, biz Azərbaycanı, qazet o, Estradnaya Pivica, Azərbaycan rəngiz. Yəni, bəli, harici görünüş böyük rol oynayır. Əli Rəşid Bey bütün mənə görəndə deyib, qızım, sən baxdın getirib ki, sən çox səhnəyə yaraşırsan. Onu mən demirəm, bir şey də deyim, babama Bakıya, bak, üzr istəyirəm, Fəngiz xanım, özü danışmı demir, mən Bakıya yeni gələndə 87-ci ildə. İlk dəfə Elşənə toylara düşürdü, yəni Niyaməddin Musayevin, buradan salam deyir, onun ansamblında, qrupunda elə olur ki, mən də dəvət edirəm toy məclislərinə, gedirəm, Fəngiz xanım da gəlir o toylara, baxır mən də, onu görəm, istəyirəm biraz da özüm, nə qabiliyyətim var, yəni istedam var, göstərim də, yəni. Baxıram ki, baxır, yəni. Baxır ki, nəsə, bu oğlanda nəsə var da, yəni. İstəyirəm ki, bu da həm də o qrupa desin ki, hər zaman bunu dəvət edin, yəni. Özüm üçün də maraqlıdır, deyəm? Yox, bu dəstəkdir. Bu özü də bir dəstəkdir. Bu mənəvi dəstəkdir, rəngi sağ ol. Nadirin də sesi də xarici gözdə maşallı, yaraşıqlı, elə indi qalıb o. Hə, elə nadir də qəşəng oğlan olur. Mən də Allah onu dildə deyirəm. Yox, sənin səsin, sənətin, qabiliyyətin, xarici görünüşün, hər şey yerindədir. Yəni, sən özün qazanmışsan. Həm də Azər bəy, bir çox üzr istəyirəm, canınız dərk görməsin. Kamal xanım biraz uzaq düşdü bizdə amma. Yox, yaxşıdır, böyüklər olan yerdə mənə düşməz ki danışmaq, Nadir müəllim. Allah sizə can sağlığı versin. Ruhancız xanımın həmişə mən efirdən görəndə onu düşünürdüm. Nə xoş oldu ki, bugün biz doğrudan da sizin efirinizdə qonaq olduq. Mənim üçün də böyük bir məsuliyyətdir ki, illərin sənətkarı ilə bir səhnədə oturmaq, əyləşmək, yəni o efiri bölüşmək. Gözəl bir ifadə işlətdiniz veriliş başlayanda ki, məsuliyyət hər yaşda insanın canında olmalıdır. Bəli. Yəni mən bu yaşda da inanın ki, məsuliyyət daşınıram. Hətta Nadir müəllim də bayaq qeydilədi. Təəssüf ki, indi çıxanların 90%-ında məsuliyyət yoxdur. Yox, məsuliyyətin olması üçün... Narahat efirdəyəm, canlı... Məsuliyyətin olması üçün birinci tərbiyə olmalıdır. Mədəniyyət. Tərbiyə olmalıdır. Yenə də təkrarlanacam. Deyəcək, Azər bunu çox deyir. Amma deyəcəm, mənim ölənin əzallar rəhmət eləsin. Atam savallı insan idi, müəllim idi. Gözəl bir söz deyirdi. Deyirdi ki, tərbiyəsi olmayan uşağın təhsilini də istəmirəm. Bizə deyirdi. Nə dəyərli söz. Deyirdim, niyə ata? Deyirdi, çünki tərbiyəsi olmayanın təhsili olduqca böyüyüb Hitler olacaq və insanları qıracaq. Təhlükəlidir onun təhsili. Səhv tərəfə işlədəcək. Amma tərbiyəsi varsa, onu doğru düzüz tərəfə işlədəcək və insanlara xoşbəxtlik verəcək, insanlara dəyər olacaq. Bu vacib amildir. Tərbiyə önəmlidir. Nə də deyirəm, o məsəl var ya, deyir, ağıl yaşda deyil, başda deyil, ağıl alim olmaqda deyil, ağıl birinci növdə tərbiyəli olmaqdadır. Tərbiyəli ol, eyb yox deyirdi, sən əlaçı olmaya bilərsən, amma tərbiyəli ol, bu vacibdir. Onun üçün də Peyğəmbərimiz nə deyir? İnsanların ən üstünü əxlaqı gözəl olandır. Bəli.
gözəl. Əxlaqın içərisində hər şey var. Hər şey var. Mədəniyyət. Doğru. Gözəl sözlərdir. İnsanlığa münasibət. Mən yani, bir dənə insan olmalı. Nadir müəllimin də sizin də sözünüzə əlavə olaraq demək istəyirəm ki, baxmayaraq da səmimi etiraf edeyim ki, bu yaşa gəlib çatmışam. Amma hələ də tam səmimi deyəcəm. El şənliyindən. Yəni bizim bəllidir ki, ifaçı efirə çıxır. Efirdən kənar dövlət tədbirlərinə dəvət alır. Yəni bizim borcumuzdur ki, ölkəmizi təmsil eləmək, ölkədən kənar. Əsas da toylarımızı təmsil. Amma qazancımız bəli el şənliklərindən. Mən bir 6-7 nəfər ailə başçısının qarşısında dayanıb o səhnədə, yəni o 6 saat o məsuliyyət daşıyıramsa, yəni çıxış edirəmsə Azərbay özümdən çox həm onların adını qoruyuram, həm də onların məsuliyyətini daşıyıram. Özlərinə də deyirəm ki, vallahi mən həyal edirəm ki, kürəyim sizədir. Baxın, oradan artıq götürün də nəticəni ki. İndi çox gözəl dediniz. Çünki onlar da ailə başçısı, baxın, onların da bir ailəsi, bir xanımı baxın, var evdə, bir bugün anası var. Çox gözəl dediniz. Əslində, bilmədən də çox maraqlı bir mövzuya toxundunuz ki, bugün məclis sahibləri də tərbiyəli olmalıdırlar. Təkcə biz yox. Yaralı yerimiz. Təkcə biz sənət adamları deyil. Toy sahibləri də tərbiyəni önəmə qoysalar, ələ olardı. Bunu da ölçmək lazımdır. Çünki kimi dəvət edir, onu da bilməsin. Kimi dəvət etmək edəni bilməlidir. Bu, mən sonra bir söz deyərəm, bir toyda oldu. Təbii ki, mən heç vaxt ad çəkmirəm. Olmaz ad çəkmək. Çünki ad çəkirsən, kimisə haqqına girirsən və buna sonra cavab verməlisən. Ona görə də birazdan sonra deyərəm bir toydakı hadisədə o ev sahibini mən əllərindən öpdüm. Yaşlı bir kişi idi. Yanımda ol, ürəyimin parası yanımda ol, dərdlərimin çarası yanımda ol, ay gözümün qarası sən yanımda ol. Ay ömrümün baharı, ay eşkimin duymarı.
teşekkürler, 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 teşekkürler. Teşekkürler. Beləliklə, bilirsiniz ki, Azər Axşam varsa, orada mütləq hədiyə var. Amma bir dənə əvvəl deyin görək, bu mahnının musiqisi, sözləri necə ərsəyə gəldi? Deməli, artıq bir ilk təqdimatı ilə bu mahnının məhz Space kanalında olub, bilirsiniz. Aha. Hə, Kəmala xanım şəxsən bu mahnını özü mənə məsləhət bilib ki, Nadir müəllim, bəlkə duet şəkildə oxuyaq. Əslində, ona təqdim olunmuş bir mahnıdır, o özü ifa eləməli idi. Mən də məmnuniyyətlə onun təklifini qəbul elədim. Gördüyünüz kimi belə bir mahnı alındı. Müəlliflərini, indi sözünü özü deyəcək. Müəllifləri də musiqisi Hüseyin Muxtaroğluya aiddir. Sözlərdə Gülxar xanım Əmrah qızına. Çox sağ olsunlar, buradan onları da salamlayırıq. Azər bəy, bir dənə də qısaca bir şey qeyd eləyəcəm. Mənim həqiqətən də bu ürəyimdən olan bir şey oldu ki, mən Nadir müəllimlə, biz illər öncə də mən Nadir müəllimlə, məsələn, el şənliklərinə, onun hansı ki tələbat daha çox, məsələn ki, Nadir müəllim idi, mənə deyirdi ki, bir qız oxuyan, məni gətirdilər Nadir müəllimlə məclisə. Sonra bir neçə il mən Nadir müəllimlə çalışdım. İnanırsınız, Ruhancız xanım, baxdım ki, o qədər insan mədəni, əxlaq sahibi. Nə olar ki, peşəsindən asılı olmayaraq, sən müğənnisən. Amma görün, insan nə qədər, yəni ən azından yanında xanım ifaçı varsa, Nadir müəllim o xanım ifaçıya da bir doğması, bir necə deyim, qızı kimi, bir əzli kimi, yəni bir elobası kimi baxır. O vaxtdan beynimdə həç oldu. Bilirsiniz ki, mən bəlkə də məndən heç kim inciməz. Yəni, bu düzgün ehtiraf hər an. Deyil, deyil, buyurun. Həm də mən elə başa düşürəm ki, staj təcrübəmə görə, yəni yaş həddimə görə ixtiyarım var deməyə. Ki, bu sənətdə belə qalmaq, belə əxlaq normalarına riayət edərək bir bəy əfəndi ifaçısı mən elə biləm çox azdır. Çox az, təbii. Mən Nadir müəllimin şəxsiyyətinə çox böyük hörmətim var. Harada da adı çəkilir, bizi təbrik edirlər. Mənə, məsələn, ünvanlı zənglər gəlir, mesajlar gəlir. Hamı deyir ki, Kəmali xanım, düzgün seçim eləmişsiniz. Mən qürur duyuram ki, Nadir çox yaxşı oğlandı. Yaxşı qiriyyətli, səliqəli, sahmanlı, şəxsiyyətli bir qardaşdır. Çox gözəl. O cümlədən də siz. Biz sizi hamımız çox istəyirik. Həm də olsun, şükürlər olsun. Populyarlığı da almaq olar, şan-şöhrəti də almaq olar, tanınmağı da almaq olar, hər şeyi almaq olar. Amma elə dəyərlər var ki, onlar nə satılır, nə də alınır. Bu dəyərlər bizim ailələrimizdən, kökümüzdən, soyumuzdan gələn dəyərlərdir və heç kimin ixtiyarı yoxdur ki, öz ailəsinin, şəcərəsinin adını batırsın. Mən belə fikirləşirəm. Və inanın ki, o kəslər ki, o yaxşı bir söz var, xoşum gəlir, deyir, pis insanın milliyyəti olmaz. Doğrudan da buna razıyam. Əgər bir insan əxlaqsızdırsa, bir insan şərəfsizdirsə, bir insan tərbiyyəsizdirsə, ondan heç soruşmağa dəyməz ki, sən kimsən, kimlərdənsən və hansı millətdəsən. Çünki artıq önəmli deyil. Onun hansı millətdən olduğu, hansı dinə mənsub olduğu da önəmli deyil. Vacib olan odur ki, əxlaqı yerində deyil. Bu, ən vacib amillərdən biridir. Təbii ki, o kəs, bilirsiniz, mən sizə belə deyim, mən Allahımı ona görə çox sevirəm ki, birinci növbədə Allahdan qorxuruq, qorxmağımız bizə xeyirdir. Qorxmalıyıq, qorxu insanı idarə edir. Çünki qorxursan ki, itirəcəyin bir şey var. Kim qorxmur? İtirəcəyi bir şey olmayan insan qorxmur. Amma itirəcəyi bir şey varsa, insan qorxmalıdır. Və ikinci sevməyimə səbəb odur ki, o qədər azadlıq verib seçimdə. Səni heç kim heç nəyə məcbur etmir. Sən özün seçirsən, özün istədiyin yola durursan, o yoluna davam edirsən. Amma bir şərt nə ki, sonda özündən başqa səbəbkar axtarma ki, məni kim bu uçuruma düçar etdi. Əgər sonda heç kimi burada günahkar bilməyəcəksə, istədiyin yoluna get. Baxın, adi bir şey də var. Mən həmşə deyirəm ki, baxın, bir yaxşı iş olur, bir aktor yaxşı bir iş oynayır, ya bir nəsə, yaxşı bir savadlı, çox istedadlı bir uşaq görürsən, sən ağlıva gəlmir ki, soruşasan ki, bu kimin uşağıdır? Çünki önəmli deyil. Önəmli olan o uşağın tərbiyəli, istedadlı, bacarıqlı olmağıdır. Nə fərqi var, ə, kimin uşağıdır? Amma elə ki, o uşaq tərbiyəsizliyə eləyir, ayağını səhv qoyur, deyirsən ki, ə, bunun doğub əkən kimdir? Bunun atası, anası, bu doğrudan belədir. Gəlin çalışaq ki, dəyərli olan insanlara dəyər verək. Mən onu istəyirəm həmişə və inanırıq ki, bu belə də olacaq. Çünki haqq-ədalət var bu dünyada
Sadece biz onu görmürük. Görmezden gelir ama var. Geç test yerini tutacak. İndi isə istəyirəm hədiyə verim. Emsandan hədiyəmiz var. Əslində suallar çok asandı. Elə suallardı ki, hərdən elə asandı ki, 3 qonağımız üçü de bir yerde cevap verir. Sadece biz kimə veririk hədiyəni? Kim tez səslənsə. Gəliniz məsəl odur Ruhəngiz xanım. Yəni elə bir ki, mən sualı verirəm. Siz birinci dediniz sizindir. Bir yerde desəz heç kimə vermirik. Yəni həmin xalı vermirik. Həmin o xal verilmir. Mikrofonları götürək əlimizə. Tez, tez, tez. Mikrofonları götürür əlimizə. Hazır qalsın əlimizdə. Mən artıq deməyəcəm də ki, buyurun deyə. Yəni mən... Cavabı bilən desin. Cavab verməyəcəm. Enerji ötürməyənlər. Biləcəksiniz. Çox asandır. Baxın, diqqətlə qulaq asırıq. Bilən həmən cavab verə bilər. Heç axıra qədər oxumaya da bilər. Hazırıq mı? Bəli. Mənə nə oldu? Mənə niyə çıxdın? Hazırıq. Nə hazırıq mı? Niyə hazırıq mı nədir? Sual çəkin. Hazırıq, hazır. Diqqət. Bu sözlər hansı filmdəndir? Deyən kimi biləcəyik. Sizi bura yığmaqda məqsədim odur ki, sizdən adam olmayıb olmayacaq. Yol əhvalatı. Yol əhvalatı, bəli. Alqışlar xahiş edirik. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq. Əla, gözəl. İndi isə bu atalar sözü də ola bilər. Hazır olun. Həmən kim cavab verdi? Mikrofonu götürək. Nadir müəllim bayaqdan deyir ki, mən bilməyəcəm. Yox, yox, yox. Nadir müəllim yarışacaq sonra qədər. Lakin o deyir ki. Yox, kino da ola bilər, atalar sözü də ola bilər. İndi atalar sözüdür, yaxşı. Atalar sözüdür indi. Diqqət. Bilən həmən cavab verə bilər. Oğru elə bağırdı ki, Doğrunun bağrı çatladı. Doğrunun bağrı... Bilirik də daha bir xanım olur. Bəli. 2-0 Ruhəngiz xanım öndə. Beləliyə davam edək. Bu sözlər hansı mahnıdandır? Ay, sağ olun. Ay incə bel siyah telli, təkcə səndən xoşum gəlir. Xoşum gəl, Akif ol. Ay incə bel siyah telli, gülüm səndən xoşum gəlir. Vasif adı gözəl o. Bəli, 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 çox gözəl. Adım da gülüm gəlir. Təkcə səndən xoşum gəlir. Təşəkkürlər. Və hesab eyniləşdi sən. Elə mi? 1-1-1 oldu. Yoxsa necə oldu hesab? Yox, birini... 2. Nadir müəllim 2. Nadir... Mən də dedim axı. Yox, Allahın da olsun Nadir müəllim. Bölər sizə, ev yoxdur. 2 xal, 2 dənə Nadir müəllim tapıb. Bəstəkarın da adını dedim axı mənim. 2 dənə tapıb. Yox, ona qədər də 2 dənə tapıb Nadir müəllim. 2 cavab doğruydu Nadir müəllim də. Hə, bir cavabı... Halal xoşu. Gəlin xanımlar. Bir də sizdə. Deməli, 1-1-2. Nadir müəllim öndədir. Davam edir, hə? Davam edir, əlbəttə, davam edir. Bu da Nadir müəllim bizə həval edir. Deməli belə, atalar sözü deyənə. Can gedincə... Can əldən gedər. Yox, can gedincə... Nə getsin? Ruh əldən gedir. Can gedincə... Bədən... Mal əldən gedsin. Yiyəndə deyilə, canım gedincə... Mal əldən gedsin mi? Mal gedincə... Məsələn, canım gedincə... Can əldən gedincə, malın... Hə də, mən də dedim də. Siz tam doğru tamamladınız. Siz canım gedincə, malım gedsin. Dedim. Bəli, o tam düzgün dedi. Sonra qədər, axıra qədər malım gedincə. Belə... 2-2-1. Get-gedə çətinləşir. Məşhur mahnının ifadəsini tapaq. Sevəcəyəm səni, sevəcəyəm səni mən. Gələcəyəm səslə, gələcəyəm mən. Gəliz mahnı oldu. Onun yox, sevəcəyəm. Gəliz mahnı oldu. Musiqisi də yoxdur. Elə də səsləndirdim, elə bir bu dəqiqə yazırlar. Deməli belə. Amma oxusam biləcəksiniz, ona görə deyə bilməm. Sevəcəyəm səni, sevəcəyəm səni mən. Gələcəyəm gəldəsən, uça-uça gələcəyəm gəldəsən. Sevəcəyəm, sevəcəyəm gəldəsən. Deyil, sevəcəyəm səni, sevəcəyəm səni mən. Gələcəyəm səslə, gələcəyəm mən. Sevəcəyəm, sevəcəyəm səni, hələ onu oxudun da səndə. Sevəcəyəm səni, sevəcəyəm səni mən. Gələcəyəm. Aa,
Onu da deyim, Cavanşır Quliyevindir bu mahnı. Bəli, belə indi... siz üç oldunuz. Aa, nə qəşəng. İki oldunuz, siz bir olaraq qalmışsınız. Mən elə həmişə tək olmuşam. Mən həmişə... Mən elə həmişə sənətimdə tək olmuş. Bilirik də, biz yaxınıq da, bir eyni. Mənə var. Bəli, var. Aha. Bu sözlər hansı filmdəndir? Qurt Cəbrail, çıx bayra. Arxadan zərbə. Bəli, arxadan vurulan zərbə. Doğru. Nə tülkü kimi gizlərsən, çıx bayra. Keçmişsən hələ. Gözəl. 2, 3, 3, 1. 8, 8-ci sual. Bəli, hələ var. Siz hələ biz hədiyə... Gəlin, mən sizə hədiyəni verim, biz oynayaq özümüz üçün orada, deyirəm. Yo, yo, yo. Əziyyət çəkəcək. Mən halallıq istəyirəm. Ha, ha, ona görə yo, mən halal insan. Oynamaq lazım. Deyirsiniz ki, hələ var, deyirəm, var. Amma Azər bəy, get-gedə çətinləşir də. Ha, verdin hədiyəni. Dincəl. Yox, narahat olmayın. Bu sınan bir şey o qədər də deyil. İnsan maşallah onu elə şəkildə bağlayır, saxlayır ki, dağdan da çıxa bilər. Amma Azər bəy, get-gedə suallar çətinləşir də. Get-gedə suallar gəlizləşir də, bu belədir də. Diqqət, bu asandır. Kim tezdirsə götürülür. Cücəni nə vaxt sayarlar? Payızda. Payızda, bəli. Yox, siz öndə idiniz. Beləliyə 9-cu 4, 3, 1. Mən demək istəmədim. Aha, bu mahnı kimin mahnısıdır? Görüş... Sakit. Görüşəndə baxışlar. Görüşəndə baxışlar, baxışlar, sevən ürəklərimiz. Nadir Bayramlı. 2, 3, 4 və son sual. Hədiyənin taleyini dəyişə bilər. Beləliklə, kim cavab versə, siz artıq oyundan elbə kənardasınız. Yox. Yox, niyə görə də? Siz yaxınsınız. Məli, 3-4. Nadir müəllim tapsa 4-4 olur, əlavə sual. Siz tapsa, siz aparırız hədiyəni. Diqqətli oluruq. Atalar sözüdür. Kim tezlisə? Hazır tutun mikrofonu. Hazıram. Ama her atalar sözünü bilmirəm axı. Köhnələri bilir. Köhnələrdəndir. Aha. Aha. Çəkişməsən? Bəlkişməsən. Nadir müəllim məsələn. Mən də dalını bilirəm. Hesab 4-4. Nadir müəllim daha tez dedi. İndi bir əndə əlavə sual gələcək. Gənə, qıta avala qutarmadı. Yaxşı. Bir dənə də sual verəcək. Mən də bəlkişməsən. Mən də dalını dedim. Kim tamamlasa... Mən deyəndən sonra deyəcəm, tamamla. Mən deyəndən sonra kim birinci başlasa, o da qalibdir. Diqqət, iki nəfər aiddir. Hazır olun, mikrofonu götürün. Kim tamamlasa. Amma tamamla sözünü gözləyirik. Tamamladan sonra. Mən deməsəm, tamamla demir yeşinə. Hazırıq mı? Diqqət. Ay, pipiyi qan xoruz tamamla. Gözlərim ərcan xoruz. Heç səsim... Əlaydır, Məngiz xan, belə. Qorxdum, yəni. Səsimi çıxartmadım ki, içmə. Bu uşağa verilən sualdır, ay Azər, sən neyin istəyir? Ona görə verədim də ki, orada fikirləşmək olmaz. Hədə, yox, mənə olsa deyiləm, uşaq kimi. Əlaydır, Məngiz xanım həyatında belə tez cavab vermemişdir. Məngiz xanım olsun, döyümüz. Elə bir iş gözləmədi. Deyirəm ki, ay pipi, qan xoruzdan, ay, gözləmə sən xoruzdan. Əlaydır, Rəngiz xanım. Möhtəşəmsiniz. Yəni, həqiqətən qazandınız, həqiqətən də. Son cavabınızla qazandınız. Qəşəng qabımızdır, bəli. Qəşəng paxlava pişirib qoyacaqsınız içinə. Biz də gəlib yiyəcəyik. Bəli, bəli. Gözəl, xeyirli. O, dekor qabıdır, Rəngiz xanım. Dekor qoyacaqsınız oraya. Eyvə, meyvə də qoya bilərik. Meyvə də qoya bilərik. Dekor, gözəldir, möhtəşəm bir şeydir. Çox gözəl, çox gözəl. Xeyirli. Yox, yox, siz onu qazandınız, son cavabınızla qazandınız. Baş üstə. Son cavabınızla qazandınız onu, çünki indiyə qədər elə cavab verən olmamış. Amma Azər bəy, suallar çətin... Elə cavab verdiniz ki, dayanan xoruz yerindən qalxdı ki, bu nə cavabıdır. Suallar gəlizləşdəsə, sonuncu sual çox rahat edir. Ona görə bilə-bilə asan sual verdim ki... Sonuncu da çox asan. Kim tez cavab verəcək? Çünki asan sual verdim ki, xallar eynidir. Sadəcə bilən deyil, tez cavab verən qalib olsun, biləcəklər. Bu iş cəhdliyi sevir. Bəli. Nə edir, Nadir Məhəm? Sizdən biz ifa dinləyək, sonra eşitliyimə görə bizi tərk edəcəksiniz bir azdan. Mən əvvələ Azər sizə, bütün Space ailəsinə böyük təşəkkürüm bildirəm. Həqiqətən bu veriliş çox maraqlı oldu.
Çox niyə maraqlı oldu? Sağ olun, siz maşallah olsun enerji dolu bir aparıcısınız. Siz olan yerdə hər şey belə sünnilikdən uzaq düşür yani. Çox maraqlı. Təşəkkürümü bildirirəm dəvətiniz üçün. Var olasınız, çox sevindim. Əhvalımız da yaxşıdır. Sadəcə olaraq mən şəhəri tərk eləməliyəm biraz. Sumqayıt tərəfə yolum var deyə. Üzr istəyirəm. Bir mahnı da ifa edib tamaşaçılarımıza təqdim edim və səhnədən yəqin ki mən çıxacağam. Buyurun, buyurun. Buyurun Nadim bəy. Buyurun. Tahir Əkbərdən
Təbii ki, bilirsiniz ki, verişimizin qonaqları özləri də sənət adamlarıdır. Və bugün toylar da var, bayramlar da var, ayrıca şənliklər də var. Biz o insanları anlayırıq. Efirə qonaq gəlib gedən insanları da anlayırıq. Çünki əsas məqsədimiz xalqımıza xidmət göstərməkdir. Və onun yolunu gözləyən insanlar var idi. Nadir müəllimə bir daha dərin təşəkkürlərimizi bildiririk. Həqiqətən də Nadir müəllim doğrudan da sayılıb seçilən, belə deyək, müğənni adından savayı sayılıb seçilən insanlardan, kişilərdən biridir. Özünə hörmət qazanan. Özünə hörmət qazanan, yerini, sözünü, hərəkətini bilən. Hətta bir dəfə çox maraqlı bir hadisə olmuşdu. Bir gün, deməli, Moskvadan gəlirik. Nadir Bayramlı məndən bir sıra arxada oturur. Mən bir az öndə oturmuşam və təyyarədə nəsə bir problemlər var. Hə, problem, təyərdə də bir nəfər insan var, gənc oğlandır, həddindən artıq qorxur ki, havada nəsə olar, mən ölərəm, fobiyası var, hə, mən qınamıram, fobiyası var, mən də dedim ki, ay qardaş, sən ki, bu qədər qorxursan, bəs nəyə görə ancaq təyyarə ilə, dedi ki, mən əvvəl gəlmirdim təyyarə ilə, o pandemiya dövrünə yaxın vaxtlar idi, mən indi bizim quru yollarımız bağlıdır, mən məcburam təyyarə ilə gedim gəlim, artıq anam öldürür ki, yox, mən səni görməyə darıxıram. Nə vaxt bu yollar açılacaq, sən gələcəksən, mən bilmirəm, axı, nəsə, məcbur minim təyyarəyə yazıq, sən də mamam həmişə avtobuzdan, başqa mı var? Nəysə, bu, bir qız, təyyarə uçası olmadı, dedilər ki, təyyarənin sağ motorunda bir balaca problem var. Stres keçirdik. Bu problemi demişdilər, hamı oturub, qaqaş oturar yerində, qaqaş durdu ayağa, təyyarə də qapısını bağlıdır, artıq çıxmaq olmaz. Yox, mən otur ayağa, olmaz ayaqsa, rusça deyirlər ki, saditiz, izəs təyyarə, o da ruslardır, rus təyyarəsidir. Axırı gəlib oturdular oğlanı zorla, oğlan oturma qayıtdı ki, ya maqus prasitu vas, mən sizdə soruşa bilərəm, qız da deyir, hə, deyir, əgər bu samolyotun təyyarəsi göydə xarab olsa nə olacaq? Deyir, narahat olma, samolyotda bir motor deyir, ikinci motor istifadə olunacaq, oyna uçacaq. Deyir, yaxşı, bu ikinci motorda, yəni, birdən nəsə olsa nə olacaq, dedi. Qız da axırda yoruldu, suallarda qayıtdı, hamımız öləcəyik. Bunu demək olar, görün. Qız da bilir, bıraxın bunda bu fobiya var. Bunu demişdi, bunu demişdi, oğlan qəş çəkib özündən, xay, getmədi. Ürəyə getdi. Oğlan ürəyə getdi, oğlan bir səyədi. Axırın, görürüz, bunu sakinləşdə bilmirik. Nadir müəllim, sağ olsun. Nadir də orada olur. Hə, dedi, oğlum, siz yerinizi dəyişin. Oğlum, dedi, gəl, mənim yanımda otur. Nadir müəllim ona başladı söhbət eləməyə, həyatdan, Peyğəmbərimizdən, Quranımızdan. Söhbət elədi, misallar çəkdi, danışdı və bu uşağı o qədər gözəl sakitləşdirdi. Psixoloji, hə, sakitləşdirdi. Yəni, o insanın, Nadir müəllimdən danışam, o insanın səsində, danışığında, avazında o qədər insana rahatlıq gətirən, sakitçilik gətirən, əsəbləri körləməyən bir münasibət, tembr var. Çox səbirli adamdır. Çox. Səbirli, həddini bilən, çərçivədə olan insan, rahat adamdır. Təsəvvürləyin ki, Nadir müəllimə ən çətin bir, fövqəladə bir vəziyyətdə zəng gəlsə, İnanın, o qədər o sakit reaksiya verir. Səbirlidir. Yəni, biz məsələn, bugün duet oxuyuruq, fərqimiz çox böyükdür. Mən biraz narahat adamam. Bir də görürsünüz, mənə zəng vurur ki, bax, Kəmalə, biz efirdəyik və yaxud da harası dəvət almışıq tədbirə. Amma xayiş edirəm, ilk və son xayişimdir. Əminəm ki, sözümü yerə salmayacaqsan və gecikməyəcəksən. Deyirəm, baş üstə, Nadir müəllim, mən çalışacağım ki, sizdən öncə gəlir. Çox məsuliyyətli adamdır. Deyiləm vaxta, hamıdan tez yetişər. Yəni, doğrudan da rahat, məsuliyyətli, dürüst adamdır. Bir də gözü çox toxdur. Bəli, əsas. Əsas. Hə, dünya malında gözü olmaz. Valla, o tədbirdə, məsələn, toylarda o qədər hadisələr olur. Mən baxıram, o çox gözü toxdur. Yəni, siz aydın oldu, nədir? Aydın oldu. Gözü çox toxdur. Süfrələr gəzən, masalar gəzən sənətçilər var. Yox, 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 inanın ki, o qədər qürurlu adamdır. İnanın ki, həqiqətə heç kimi, yenə deyirəm, narahat olmayın, biz burada ad çəkmirik, heç kimin də hakimi deyilik, heç kimi də biz örnək deyilik, yəni heç kimi də məcbur edə bilmərik ki, bunu eləmə, amma hər kəs özü üçün, amma elə bir vaxtlar kənardan mən tanıyıb, saygı və hörmət duyduğum, hiss etdiyim insanları məclislərdə elə bir məqamda görmüşəm ki, mən doğrudan şoka düşmüşəm ki, yəni, kimdən, yəni bu insandan bunu heç gözləməzdim, kaş görməz olardım.
Kaş o ona hörmətim, o sevgim qalardı. Amma əfsuslar olsun ki, mən bunu gördüm ki, insan nəinki masalara yaxınlaşır, hətta əli ilə pencəyin cibini belə çəkir oxuya-oxuya və əyilir. Və bunu görmüşəm mən. Əyilir belə pencəyin də çəkir ki, yəni nə oldu, qoy. Bəli, bu heç sevindirici bir hal deyil. Mən buna razı deyiləm, təbii ki. Yaxşı olar ki, heç vaxt sınmayasın. Əslində, Azər bəy, hiss eləmirsiniz, siz çox şey dəyişib. İncə sənətdə. Dəyişib. Çox şey dəyişib. Çox yaxşı şey. Mənada desəm... Yox, əks tərəfə dadı, dəyişib. Dadı, duzu qaçıb müəyyən bəli. Şeylərin. Mən biraz ehtiyatla niyə danışıram? Ehtiyat gələn nəslə, bugün gündəmdə olan, populyar olan simalardan qəti ehtiyat etmirəm. Əksinə olar sənətkarlardan ehtiyat etsinlər. Savadlı ifaçılardan, musiqi təhsili ifaçılardan ehtiyat etsinlər. Bir tək ehtiyat edirəm. Ustadlarımızdan, böyüklərimizdən, sənətkarlardan, yəni ən azından bizi izləyirlər, bir də xalqımdan. Bəli. Çünki xalqın elin gözü tərəzidə axı, hər şeyi görür, hər şeyi seçir. Yəni, amma mən qorxuram ki, mən çox qorxuram ki, tərəzisi olan xalq artıq bizə baxmır. Yəni, Azərbaycan televizyonu izləməkdən yayınmağa başlayıb, tərəzisi olan insanlardan gedir söhbət. Yayınıblar, bugünlərim, sosial şəbəkələr. Çox təəssüf, bəli, çox təəssüf. Yox, xarici televiziyalara daha çox baxırsan ki, üstünlük verirlər. Və hətta soruşuram ki, niyə Azərbaycan televiziyasını izləmirsiniz və mən hər adamdan soruşmuram onu. Savadına, biliyinə, dünya görüşünə, səviyyəsinə inandığım insanlar deyib, baxırıq Azər müəllim, niyə baxmırıq? Sadəcə seçərək baxırıq ki, hansı televiziyada da, məsələn, hansı televiziyada bu verilişə baxırıq, hansı televiziyada bu verilişə baxırıq, hansı televiziyada bu verilişə baxırıq, hamısına baxmırıq, düz deyir, yəni seçir. Amma indi, bilirsiniz, yenə deyirəm, çay gələndə deyir, çöp-çöp də gətirir. Bugün belə bir axın gəlib, güclü bir axın gəlib. Axının qabağını da almaq olar, mümkündür. Buna da biraz vaxt lazımdır. Amma mən inanıram ki, hətta bugün, belə deyək də, rəftarlarını, davranışı, danışıqlarını, tərbiyəsini sevmədiyimiz insanları da inanın ki, tərbiyələndirmək olar. Sadəcə, yenə deyirəm, o gün bir verişimizdə dedim ki, çox istəyirəm ki, Azərbaycanda söz sahibi olan sənətkarlar bir şura yaratsınlar. Və o şura, gözəl olar, vallahi, o şura, çox gözəl olar, həqiqətən. Çünki elə insan var, Azər axşam durub, məsələn, özünə yaşıd olan insanlar haqqında fikir söyləsə, doğru qəbul etməzlər ki, əşi, sən məndən çox bilirsən, məsələn. Amma elə sənətkarlar var ki, atıqlar xalq tərəfindən qəbul olunan sənətkarlardır. Onların fikri, peşəkar fikridir və qəbul olunacaq. Bax, o insanlar susmamalıdır, yenə də təkrarlandım, bax, susmuyun, nə olar, mən susa bilərəm. Çünki mənim bu dəqiqə o insanlar üzərində haqqım yoxdur və bu sənət camisində hələ o səviyyədə bir sənətkar deyiləm ki, haqq sahibi olub söz söylüyüm. Amma siz söyləyə bilərsiniz. Hörmətli bəstəkarlar. Valla o qədər ürəyimizdən keçən fikirlər söylüyürsünüz. Hörmətli xanəndələr, hörmətli peşəkar müğənnilər, aktyollar söylüyün, şura yaradın, danışın. Bilirsiniz, Azər bəy, heç kim danışmır. Heç kim danışmır. Danışmırlar. Mən inciməsinlər, mən bax səslənirəm, sənəti qoyaq bir kənara. Burhancız xanımla da üzr istəyirəm bir böyüyüm kimi. Axı, hara baxır bizim bu əsl peşəkarlar, sənətkarlar, ustadlarımız, dünyasını dəyişənlər, Allah rəhmət eləsin. Yaşayanlar ki, var, böyüklərimiz, biz sizi böyüyümüz biliriz, biz sizi axsaqqalımız bilirik, ağbirçəyimiz bilirik. Bəli, söz sahibisi. Rica eləyirəm, nə olar? Dur, yəni ki, bu belə olmur axı, bir ana kimi, bir Azərbaycan qadını kimi səsləndirəm ki, bu incə sənətimiz qoymayın bu hala gəlib çıxsın. Buna sahib çıxın. Bu hala gəlib çıxmamalıdır. Bəli, bu incə sənətimizə, mədəniyyətimizə vallahi, sahib mən çıxın. Mən inanın ki, mən bəlkə də deyərlər ki, əşi, sən kimsən, sənə söz düşmür, yo, danışma. Yox, hər kəs danışır. Mən yani. Bilirsiniz, heç kim üzr istəyirəm, ana bətnində öyrənmir. Mən də görə-görə, götürə-götürə gəlmişəm. Mən 10 il Muğam Teatrı mənə çox şey öyrətdi. Mən Ağa Cəbrail müəllimin məktəbini keçmişəm. Mən peşəkarlarla bir sırada oturmuşam, sağımda sənətkar, solumda sənətkar, Qəzənfər müəllim Abbasov sağımda məsələ olub bizim böyük sənətkarlarımız. Alim müəllim Qasımov, buradan hər birinə salamlayıram. Çox böyük hörmətim var. Təbii ki, onların yanında bizə söz düşməz. Ancaq mən efir əlimə düşüb deyib fürsətdən istifadə etmirəm. Bir, bax, inanırsınız ki, bax, inanırsınız ki, mən hamıya şamil etmirəm, amma belə bir söz deyim də, baxın. Bugün o sənətkar hesab elədiyimiz və söz sahibi hesab etdiyimiz insanlar, bax inanın ki,
gəlin çağıraq efirə və o insanlardan xahiş edək ki, məsələn, siz tanınmış, məsəl üçün xanəndəsiniz, siz tanınmış filankəssiniz, filankəs, filankəs, filankəssiniz və bir peşəkar kimi... İxtiyarları da var. Bugün peşəkar kimi söylüyün, kimləri efirdən uzaqlaşdırmaq lazımdır? Deyin. Özlərini pis eləmək istəmirlər də. Yox, deyin. Deyəcəklərmi? Bəs onu deyirəm də. Deməyəcəklər. Heç kim, birisi özünü pis eləmək, heç kim istəmir, heç kim ad çəkmir. Baxın, siz, mən özümü pis eləməyim, sən özünü pis eləmə, o özünü pis eləməsin, onda gəlin, onda deyinməyək ki, niyə sənət bugündədir. Hə də, əslində, onda gəlin deyinməyək ki, sənətə dəyər verənlər danışmalıdır. Onda gəlin deyinməyək ki, niyə sənət bugündədir, niyə musiqimiz bugündədir, niyə bu, yox, onda deməyək, onda heç kimi tənqid eləməyək, heç kimin adına söz deməyək, deyək ki, əşi, belədir, bilirsiniz, budur. Mən deməyim, sən demə, yaxşı, biz deməyə bilərik. Bizim ola bilər yaşımız, təcrübəmiz buna yetmir. Amma onlar deyə bilərlər. Olanın ixtiyarı da var. Onları eşidərlər, onları dinləyərlər. Eşidərlər, böyük bir çevriliş olar, dəyişlik olar. İnanın ki... Mən dəstəkdən danışdım, ha, mövzumuz dəstəkdir. Dəstək ancaq kimisə irəli itələmək deyil. O şəraiti də yaradmalıdır. Bəli. Sənətədir, dəstək musiqiyədir, şeiriyyətədir, qəzələdir, dəstək olmaq. Hamısını, biz nə həmşə deyəm, hamısını dövlətin üzərinə atmaq olmaz. Axı, biz onda bizim köməyimiz, bu dövlətə dəstəyimiz, bu dövlətə köməyimiz, heç olmasa bu sahədə. Çox doğru, hər işin öz icraçısı var da. Hədə, içində olduğumuz sənət camisində kömək eləyək də dövlətimizə, olmazmı? O, həmin sənətkarlara deyirəm, dəstək olun, şura yaradın, mübarizə aparın, ifşa edin. Sübut edin və insan da bəlkə anlayacaq, doğrudan da düzləri mən oxuya bilmirəm. Bəlkə anlayacaq, bu dəstəkdən də gələcək. İnanın ki, mən siz danışırsınız, fikirləşirəm. Baxın, Azər bəy, Rangiz xanım, mən Muğam teatrına dəvət alanda mən o qədər həyəcan keçirdim. Deyirdim, mən yəni Muğam teatrında işləyəcəm. Bu bir dövlət işidir, bu bir məsuliyyətli işdir. Ay Allah, baxırdım ki, bura kimlər qapını açıq? Adam da var, deyir ki... Həsrətlə baxırdım. Adam da var, hindikilərdən deyir ki, neyin eləmək mən Muğam teatrını? Bax, mən məsəl üçün demirəm, nə bilim, valla, bəlkə də deyərlər ki, indi çıxıb reklam eləyir özünü, pul qazanmaq xatirinə danışır. Nəyim, bugündən sonra məni tanıyan da bilir, bilən də bilir. Yox, biz qalma-qal eləmir ki, pul qazanaq. Valla, amma mən orada işləyə-işləyə o qədər nələr öyrəndim. Həqiqətən də... Yaxşı söz edirəm, özümdən asıl belə söz edirəm, biz qalma-qal etmirik ki, pul qazanaq. Biz əsil musiqini öyrəndik, əsil məktəbin, əsil sənətin ən gözəl... necə deyərlər, ən şirin yerini Muğam teatrında. Biz orada gecələr oxuduq, tədbirlər oxuduq, zövq alala, məsuliyyət daşıyırdıq. Yəni, qapını açıb ora elə sənətkarlar da, ad çəkəsi olsam, Azər Məhəm, siz bilirsiniz. Ora kimlər gəlir, kimlər gedirdi? Biz heyran olurduq. İşim vaxtı bitirdi, Allah gəni-gəni rəhmət eləsin. Arif Məlim deyirdi ki, ay, valla, çıxın, gedin də ev uzə, iş uzə. Dedi, ay, mən biraz da oturaq, bəli, biraz oturaq. Belə bir duzlu məzəli də zarafatları var idi ki, durun tərpəniniz, qatırdı qabağına bizi, həqiqətən qapını açırdı, deyirdi ki, mühafizə, qomar bunları geçsinlər. Yəni, durub getmək istəmirdi, hər gün mariflənirdik, hər gün, hətta inanın ki, biz orada elə şeylər öyrəndik, Azər müəllim. Bugünkü gündə Azər bəy, o mahnıların heç birisi yoxdur gündəmdə. Amma onları oxusaq, yəni ki, bilirsiniz, nə qədər gözəl olar, musiqi, bayağı musiqilərimiz, bir bağlaca bəlkə ortadan çıxar, əsl sənət, peşəkarlıq yenə də öz sözünü deyər həmiş olduğu kimi. Məncə bir qadağa olmalıdır. Bir qadağa olmalıdır, bir senzura olmalıdır nəhayət ki. Və deyilsin ki, yox, xeyr, bu mahnılar efirdə oxunmayacaq. Deyilməlidir və o mahnılar dayansa, yenə deyirəm, burada özləri bilər. Nə istəyirsə eləməlidirlər. Mən elə düşünəm ki, burada olanlara biz qarışa bilməliyik. Bu azad şəbəkədir, özü bilər. Amma efir başqa. Amerikalıya qulaq asır, istəyir, Yapona qulaq asır, ona biz qadağa qoyur. Amma efir, övladlarımız, gənclərimiz, bizim gələcəyimiz baxır efirə. Xahiş edirəm, bəli, nə olar, gəlin bərabər əl-ələ verək, bunu düzəldək.
Gələcəyimiz naminə düzəldək. Sonda. Bir də bir şeyin qısaca əleyhinəyəm, Azər bəy. Bir də görürsünüz, sosial şəbəkədə bizim efirlə bağlı nəsə paylaşırlar. Öz adamlarımız yazır ki, əşim, mən nə yaxşı Azərbaycan kanalına baxmıram. Niyə? Baxın. Baxın. Əksinə, özümüz-özümüzü dəyərli tutaq, əziz tutaq. Özümüz-özümüzü qiymətə mindirək. Bəli, baxın, tələb edin. Tamaşaçı qınağı olmalıdır. Bugün bizdə bu yoxdur tamaşaçı qınağı. Bildirin qınağınızı, baxın və tələb edin, daha yaxşı işlər tələb edin. Sonda... Qalib. Bəli, bir qalib kimi. Bəli. Qalibizdir. Bəli. Sağollaşırıq. Sabah görüşəcəyik.